niye şiddet gösterirsin? Feminist Feal Jale Bayramova bildirir ki, 8 Mart aksiyasında saxlanılarkən seksual xarakterli zorakılığa məruz qalıb. Onun sözlərinə görə polis əməkdaşları tərəfindən saxlanarkən onun paltarının altından sinəsini sıxıblar və paltarı düzəltməyinə imkan verməyiblər. Başımı qaldırdım, gördüm ki, çoxlu belə mülki və formada olan polislər mənə əl atır və mən qorxdum, başladım orada qışqırmağa. Onlar mənə aparanda sol tərəfdən də kimsə döşümü belə tutdu, kişi idi yadımdadır. Və mən çalışırdım ki, paltarımı salım aşağı, lakin onlar paltarımı aşağı salmağa imkan vermirdi. Çünki bilirdim ki, böyük ihtimal hər tərəfdən çəkiliş var və məli baş işte, hər tərəfim çöldə idi. Bayramova bildirir ki, sözü gedən zorakılıqla bağlı məhkəməyə müraciət etməyə hazırlaşır. Bir növdür, onlara deyirlər ki, hə, bunlar qəhbədir. Onlarla elə davranır. Çünki bir polis əməkdaşı niyə qadın iştirakçısını çimdikləsin ki? Nə deməkdir axı? Qeyd edək ki, Bakıda bir qrup feminist 8 mart eşit gəlirik şüarı ilə aksiya keçirib. Aksiyaya polis sərt müdaxilə edib, 25-dən artıq qadın aktivist saxlanılıb. Onlar polis bölmələrində qeydiyyata alındıqdan sonra sərbəst buraxılıblar. Polisin mətbuat xidməti bildirib ki, aksiya zamanı saxlanılan olmayıb. Qoy sərbəst olsun, qəmrət polis ata ət, o evdən kəfəsiz çıx, sən indi